oradan da belədir. Bir dənə mənim bu kənd cəmaatından bir xahişim olacaqdı. Bir xahişim olacaqdı. Belə insanları əbədi yaşatmaq üçün onun adı harasa mütləq verilməlidir. Bilmirəm, kəndin adı olsun, baxsa olsun, hara boşsa da, indi əgər şəhərin adı hara verilibsə ona toxunmaq olmaz. Bu kənd cəmaatı kimi qəhrəman oğlanlarınız var. Mən keçən zəfər dediyim kimi, bu gün də öyünə bilərsiniz, sizin belə bir qəhrəman oğlanlarınız var, olubdur. Saatlı rayonu Çolpu kəndindən olan 2-ci Qarabağ müharibəsində şəhid olmuş Bayramov Cəlal 40 mərasimində məzarı başında anılıb. Kənd sakinləri şəhid haqqında xatirələrini bölüşüb, şəhidlərinin adlarını əbədləşdirmək üçün təkliflər veriblər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Saatlı rayon Çolpu kəndindən vətən müharibəsində şəhid olmuş Bayramov Cəlal Yaqubovunun 40 günlük mərasimi ilə bağlı ziyarətə gəlmişik. Bu ziyarətə gələnlərin arasında onunla döyüş yoldaşları, bir yerdə döyüşən oğlanlar da çox sağ olsunlar, çox var olsunlar. Öz dostların, öz döyüş yoldaşlarının yad eləmək üçün bura təşrif buyurmuşlar. Mən şəxsən Bayramov Cəlal haqqında öz araşdırmalarımla bağlı bir iki söz demək istəyirəm. Ən çox yeri verəcəm döyüş yolu keçmiş ümmət qardaşımıza. Hal-hazırda da görükür ki, hələ onun yaraları tam sağalmayıb. Ayaqları mildədir. Allah ilk növbədə ona şəfa versin. Amin. Eyni zamanda bu döyüşdə vətən uğrunda döyüşən oğlanlarımıza, şəhidlərimizə Allahdan rəhmət diləyirik. Amin. Qazilərimizə şəfa diləyirik və bütün döyüş yoldaşlarının hamısına can sağlığı var diləyirik. Amin. Deməli, bu günləri 40 günlük dediyimiz ki, əslində Cəlalın məzara tapşırıldığının 40 günlüyüdür. Amma Cəlal qardaşımız, belə gözləyir, elə bu qardaş deyək ona. Qardaşımızın şəhid olmağı, səhv etmirəmsə, 29 oktyabrda şəhid olubdur. Hardasa 5 ay yaxındır ki, baxmayaraq ki, biz bugün 40 günlüyünü qeyd edirik. Və şəhid balamızın axtarışında şəxsən mən iştirak elədiyim üçün onu deyə bilərəm ki, bu şəhidi tapmaq elə də asan olmamışdır. Bu yolda əməyi olanlara, şəhidin qohumları, şəxsən atasının adından təşəkkür edirəm. Mən özüm yad deyiləm bu insanlara. Qohumluq əlaqəmiz var. Mən burada bir şey qeyd eləmək istəyirəm. Çünki aldığım məlumatları dəqiq bilinsin. Çünki bu Çolpu kəndin haqqında da bir şeylərim olacaq deyəcəm. Deməli, Bayramov Cəlal Yaqubovlu. Hərbi xidmətlərinə görə medali ilə təltif olunub. Cəbrayılın azad olunmağı uğrunda, Qubadlı şəhərinin azad olmağı uğrunda, Laçın rayonunun azad olmağı uğrunda, Vətən müharibəsinin iştirakçısına görə, bir də Vətən müharibəsini, Vətən uğrunda müharibəsini, yəni 4-5 dənə medalla təltif olunubdur. İnşallah bu aprel ayına qədər aldığımız məlumata qədər Saatlar Oğan Hərbi Komissarlığı tərəfindən gəlib təqdim olunacaqdır. Bu, deməli, mən bunun haqqında nə deyə bilərəm? Doğrudan da Cəlal keçən dəfə dəfində də demişdim, indi də deyirəm. Və mən burada aldığım məlumata görə bu Çolpu kəndinin elə biləm, üçüncü şəhidi və iki nəfərdə bildiyim qədər içkindir. Səhv eləmişsə, mənə bağışlayın. İki nəfərdə içkin. Yəni, bu Çolpu kəndinin özü qəhrəman bir kənddir. Və bu Çolpu kəndini tanıtdıran Cəlal kimi şəhid olan oğlanların hesabına olubdur. Və mən də bildiyimə görə bu kənd cəmaatı bu şəhidlərinə, içkin düşən də bizim üçün şəhiddir. Yəni, içkin düşən də bizim üçün şəhiddir. Və ona verdiyi qiymətləri biz dəyərləndiririk. Çox sağ olsun deyirik. Bu Çolpu kəndinin cəmaatı tarix yazanlara yazan öz qiymətini verdi. Dəfində gördük burada. İynə az suyudun o misal var ya, yerə düşməzdi. Doğrudan da belədir. Bir dənə mənim bu kənd cəmaatından bir xahişim olacaqdı.
Belə insanları əbədi yaşatmaq üçün onun adı harasa mütləq verilməlidir. Bilmirəm, kəndin adı olsun, baxsa olsun, hara boşsa da, indi əgər şəhərdin adı hara verilibsə, ona toxunmaq olmaz. Bu kənd cəmaatı kimi qəhrəman oğlanlarınız var. Mən keçən dəfər dediyim kimi, bu gün də öyünə bilərsiniz, sizin belə bir qəhrəman oğlanlarınız var, olubdur. Mən şəxsən burada bir şey qeyd eləyəcəm. 2-3 gün bundan qabaq, deməli, həmin hərbi hissə, İnsali hərbisdə deyirəm, Gəncə şəhərində Birqada komandiri Polkovnik Şahin Qəhrəmanov şəxsən bunlarla bir yerdə döyüş bölgəsində bir neçə rayon azadlığı üçün öz əməyini, öz gücünü qoymuşdur. Onun xüsusi tapşırığı ilə Cəfərov Ervin adlı bir şəxs zəng elədi və şəhidin ailəsi ilə maraqlandı. Bunu mən xüsusi ilə qeyd eləməliyəm burada. Belə baxırıq ki, şəhidlərimizə Azərbaycan dövlətində çox yüksək qiymətlər verilir, çox gözəl qiymətlər verilir. İnşallah bir az səbrimiz olsa, bizim dövlətimiz elə bir güclü dövlətdir ki, inşallah hərə öz qiymətini alacaq, layiqincə alacaqdır. Sağ olsun prezidentimizi, doğrudan da Ali Başkomandamızı, onun bir sözü var idi. O əlin belə tuturdu. Əslində, birkə yumruq. O prezidentimiz daha yaxşı göstərir, məndə alınmır. Bu yumruq bizi fərəhləndirdi, ürəkləndirdi. Əslində, istəyməyən qüvvələrə bir zəhimli bir yumruq göstərdi. Ona görə biz hamımız, istəyir şəhid tərəfdən, istəyir kənd cəmatı kimi, istəyir bir xalq olaraq prezidentimizə öz təşəkkürümüzü bildiririk. Məsələn, bu bir dənə də bir sözü danışım, ondan da üstündən keçəcəm, sözü verəcəm bura. Məsələn, mən Sabirabad rayonundanam. Sabirabad rayonunda 3 gün bundan qabaq bir deputatımız vardı, Cəfərov Kamal. Doğrudan da o, hardasa qazilərimizlə, şəhid ailələri ilə çox yüksək səviyyədə, yardım kimi, mənəvi dayaq kimi gəldi, maraqlandı, elədi. Demək istəyirəm ki, hərə öz payına düşəni layiqincə eləyir. Amma mənim bir təklifim ondan ibarətdir ki, bax, bayaqları mən Ümbət Bala ilə danışanda dedim sizin zəhmətinizin bəhrəsini bir cəmaat gördü. Yəni, bu işğal olunmuş torpaqlarımızı geri qaytardınız. Amma hamımız baxırıq ki, orada daşı daş üstə qoymayıblar da. Və ora köçən insanlarımız, qardaşlarımız, ana-bacılarımız olacaqdır. Biz də xalq olaraq dövlətin yanında olmalıyıq. Biz də əlimizdən gələni eləməliyik ki, dövlətimiz, çünki hərbimiz daha da gücləşməlidir. Bizim bəli, istəyən dövlətlər öz qardaşlıq əlini bizə uzatdı. Amma unutmayaq ki, istəməyən dövlətlər də çoxdur. Ona görə də bizim necə ki dövlətimiz güclü, qüdrətli dövlətdir, bundan artığında bizim əlimizdədir, xalqın əlindədir. O da ondan ibarətdir ki, bugün dövlətimizin, prezidentimizin ətrafında birləşməliyik. Dediyim kimi, kimin əlindən, bəlkə də bizim dövlətimiz, dövlət başımız o qəbul etməz. Bir adi bir vətəndaş kimi mən təklif eləyirəm. Bu yer yurdu üçün hərə bir az köməkliyə eləsə bu dövlətə, dövlətimiz də, xalqı, nətə deyim, hükümətimiz də bu vəziyyətdən çıxar və haradasa bilərik ki, şəhidlərin ruhu da rahat olar, döyüşən oğlanlarımız da rahat olar. Qalan şey biz xalqın üzərindədir. Bunlar öz borcunu layiqincə, qəhrəmancasına yerinə yetirdi, verdi bizə. Bundan sonraki biz xalq olaraq hamısı bizim üzərimizdədir. İndi isə çox başınızı da ağrıtmayacağım. Həm də köləkdir, qardaşım da biraz əziyyət çəkir. Sözü verək Ümmət balamıza, yəqin ki, döyüş yolundan, keçdi yoldan, Cəlal haqqında öz fikirlərini biraz da geniş danışaq. Allah rəhmət eləsin Cəlal qardaşımıza. Cəlal qardaşım həqiqətən bir mərd, mədəni, qeyrətli oğlan idi. Yəni, bir yerdə dəfələrcə döyüşlərimiz olub. Hətta axırıncı döyüşümüzdə, yəni, bir qaşıqdan, yəni, düşmən kəndindən götürdüyümüz mürəbbəni bir qaşıqdan belə yiymişik. Qismət onu yiymiş, şəhadətə yüksəldi, biz yüksələ bilmədiyimiz səviyyə yüksəldi. Allah onun məkanını cənnət eləsin, Allah bütün şəhidlərə rəhmət eləsin. İnşallah, yəni hər bir şəhid atasının, anasının qarşısında baş əyir, əllərini öpürük. Allah hamısının məkanını cənnət eləsin, bir daha Yaqub dayıya da Allahdan səbir diləyirəm. Nə qulluğunuz olsa, nə sözünüz, əmriniz olsa, sizin hər zaman qulluğunuzda bir oğul kimi hazırım. Siz bir oğul itirdiniz, minlərlə oğlan qazandınız. Allah hamısına bütün cəmi şəhidlərimizə rəhmət eləsin. Allah köməyin olsun.
Bu.